Bunu narahat edən məhz belə deyək də, bir məşhur insanın himayəsində olduğunu zənn elədiyi bir gəncə evin verilməsi. Yoxsa Sosial Müdafiə Nazirliyi nəzdində Sosial Xidmətlər Agentliyi bir hesabat yazsın. Görək son ildə neçə bizim kimsəsiz uşağa ev verib. Məhz onu deyirdim ki... Birisi qıcıq doğuran səbəblər, əsas səbəblərdən biri də yenə qeyd edirəm. Odur ki, bu tanınmış bir insanın himayəsində olan evladdır və nisbətən hamının düşünür ki, bunun təminatı var. İnsanlara verilməsi yaxşıdır. Amma hamıya istisnasız, fərq qoyulmadan, tapışsız, tapışırıqsız verilsin, biz də alqışlayaq, deyək ki, eşq olsun, alqışlayırıq. Biz kim kimin yaxşılığına sevinməz ki, lap yaxşı qardaş, ev alıb təbrik elə, amma digərlərini də bizə göstərsinlər. Amma Elon eləyin görək, George'la eyni müddətdə, bu George Qafarovla eyni vaxtda neçə Məhəmmədə, neçə Hüseynə, neçə Turala, neçə Zakirə də ev verilib, kimsəsizlər yurdununa böyüyən, atasız, anasız neçə bəyimizə, neçə xanımımıza ev verilib. Bu hüquqdan neçə nəfər istifadə edə bilir? Biz onu da alqışlayaq və növbət dəfə mən dəvət edəndə gəlin burada deyim ki, Allah razı olsun Sosial Müdafiə Nazirliyindən də, o agentlikdən də ki, bizim belə deyək, kimsəsiz insanlara sahib çıxırlar. Zaten dövlət sahib çıxmaq.